NATO-nun baş katibi Jens Stoltenberg təcili mətbuat konfransı keçirib. Prioritet mövzu isə Rusiya-Ukrayna münasibətləri olub. Allyasın baş katibi bildirib ki, NATO Rusiyanın narahatlığını dinləməyə hazırdır. Political solution is still possible. Siyasi həll hələ də mümkündür. Lakin təbii ki, Rusiya gərginliyi azaltmaq üçün yaxşı niyyətlə çıxış etməli və siyasi həll yolu tapa bilməyimiz üçün səy göstərməlidir. Təkliflərimizi irəli sürdükdən sonra biz Rusiyanın narahatlığını da dinləməyə hazarıq. Rusiyaya aid bir mesaj veririk. Ukrayna yaxud başqa ölkəyə güc tətbiq etsələr, bunun ciddi nəticələri olacaq. Stoltenberg bildirib ki, NATO heç bir ölkənin alyansa qoşulmaq hüququ ilə bağlı Rusiyaya güzəştə getməyəcək. Amerika Birləşmiş Ştatları Dövlət Katibi Anthony Blinken isə bildirib ki, Rusiya-Ukrayna məsələsində Ağevin mövqeyi aydındır. Biz diplomatik yol seçmişik. Rusiya növbəti dəfə təcavüz yolunu seçərsə, biz kəskin addımlar atacağıq. Ukraynaya daha çox dəstək verərik, irəli addımlar atırıq. Son qərar Rusiyadan asılıdır. Biz hər iki varianta hazırıq. Blinken yaxın günlərdə Rusiyanın xarici işlər naziri Sergey Lavrovla danışıqlar aparmağı da planlaşdırır. Elə Lavrov da rəsmi Moskva haqqında danışılanlara cavab verir. Xarici işlər naziri qeyd edib ki, prezident Putinlə atılacaq addımlar müzakirə olunacaq. Əgər konstruktiv cavab olmasa və Qərb aqressiv yanaşmasına davam etdərsə, Moskva prezident Putinın dəfələrlə dediyi kimi, lazımi cavab tədbirlərini görəcək. Bütün bu hadisələr fonunda Ukrayna və Rusiya nümayəndələri 2 həftə sonra görüşəcəklər. Bu barədə Rusiyanın xüsusi nümayəndəsi Dmitri Kazaq məlumat verib.